Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksi, qazlı qutucalı binada ümumi safəsi 64 kvadrat metr olan yeni mənzilimiz satışa çıxıb. Mənzil təmirdən yeni çıxıb. Mənzilimiz 2 otaqdan ibarətdir. Girərkən mətbəx, gözəl zövqlü abaylar seçilib. Burada bir eyvanı var. Mənzilimiz 2 eyvanlıdır. Mənzilimizin zalıdır. Yatılı otağı. Bir balkon otağı. Çanta qovşağı ayrı. Hörmətli kanal izləyicilərimiz, mənzilimiz 10 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 64 kvadrat metr təşkil edir. Mənzilimizin qiyməti 54 min manat. Abunə olmağı unutmayın.